Oktyabrın 15-i səhər saatlarında qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən mülki tibbi yardım maşınından istifadə etməklə Ağdərə istiqamətində bölmələrimizə qarşı növbəti terror təxribat cəhdi qeydə alınıb. Müdafiə Nazirliyindən verilən məlumata görə hərbi qulluqçuların sayıqlığı və görülən tədbirlər nəticəsində bu cəhdin qarşısı alınıb və maşında hərəkət edən silahlılar geriyə dönməyə məcbur edilib. Bildirir ki, mülki tibbi yardım maşınından hərbi məqsədlər üçün istifadə edilməsi qəti yol verilməzdir. Terrorçulara xas olan metoddur və beynəlxalq humanitar hüquq normalarının kobud şəkildə pozulmasıdır. Bir daha xəbərdarlıq edirik ki, istənilən terror təxribat xarakterli fəaliyyətlərin qarşısı tərəfimizdən dərhal və qətiyyətlə alınacaq deyə Müdafiə Nazirliyinin məlumatında bildirilir.